Gələn il yaşayış minimumu və ehtiyac meyarının həddi 246 manat götürüləcək. Xəzər Xəbər xəbər verir ki, bu, Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan Azərbaycan Respublikasında 2023-cü il üçün yaşayış minimumu haqqında və Azərbaycan Respublikasında 2023-cü il üçün ehtiyac meyarının həddi haqqında qanun layihələrində əksini tapıb. Növbəti ildə ehtiyac meyarının həddi 2022-ci illə müqayisədə 23% artaraq 246 manat nəzərdə tutulur. Bununla da 2023-cü ildə ölkə üzrə yaşayış minimumu və ehtiyac meyarının hədləri bərabərləşmiş olacaq. Qanun layihələri səsə qoyularaq 3-cü oxunuşda qəbul edilib.